Salam olsun hər kəsə. Bugünkü dərsimiz test toplayıcıdan koordinatlar vektorlarının mövzunun davamıdır. Düz xəttin tənliyi, düz xəttlərin qarşılıq vəziyyətlə bağlı məsələ həllinə baxaq. Deməli, bu düz xəttlərdən deyir hansı mənfi 3x bölü 2 düz xəttinə paraleldir. Biz bilirik ki, paralel olması üçün uzaq əmsallarım K1 bərabərdir K2, B1 fərqlidir B2 olmalıdır. Deməli, K uzaq əmsalı mənfi 3-dür, mənfi 3x minus 5 B variantı. Düz xəttlərdən hansı bu düz xəttdə paraleldir? Yenə K2-dir məndə D variantı. Koordinat başınızdan keçməsi üçün biz bilirik ki, x-ə 0 verəndə y-ın da 0 olmalıdır. Bu da KX üstə gəlib B funksiyonu xüsusi alıdır. B 0 olanda y bərabərdir KX düz mütənasib bilindüsturudur. Bizdə yenə deyir ki, mənfi 3-də 1x plus 16 düz xəttinə paralel olan düz xəttin tənliyini yazın. K bərabərdir mənfi 3-də 1. Mənfi 3-də 1 bura qoysam, C variantını alalım. Bununla eynidir. 5-də deyir ki, AX üstə gəlsin BY bərabərdir AB düz xətti. O ikisi oxu ilə 45 dərəcə uzaq əmələ gətirir. Buradan Y-i tapaq. Mənfi AX plus AB. Y-də bərabərdir. Mənfi A bölünsün B. X plus hər tərəfi B-yə böldüm. A-ya B 0-dan fərqli olmalıdır burada. Deyir ki, biz bilirik ki, bucaq əmsalı K. Tangis alfa bərabərdir. Yəni tangislə tapılır. Bu da verib mənfi A bölünsün B-yə. Tangis də 45-də 1-dir. Deməli, A bölünsün B. A bölünsün B bərabərdir mənfi 1-ə. Bizdə nə istəyir? B bölünsün A. Mənfi 1-də elə A variantı. 6-da deyir ki, bu da eyni funksiyadır. AX üstə gəl, B, Y, A, B eyni şeydir. Amma burada deyir ki, OX yoxlu 60 dərəcə buzaq əmrə gətirir. Burada K bərabərdir tangis alfa, bu da bərabərdir mənfi A bölünsün B. Tangis 60-dır, kökdə 3-dür. Burada hansı nisbəti istəyir? A bölünsün B nisbətini. A bölünsün B bərabərdir mənfi kökdə 3 olar. O deyilir D variantı. Sonra 7-də düz xəttin deyir bucaq əmsalını tapın. Düz xəttin bucaq əmsalını tapmaq üçün birinci funksiyanı tapmalıyıq. 3Y bərabərdir mənfi 4X plus 7. Y-də bərabərdir mənfi 3-də 4X plus 3-də 7. Bucaq əmsalı mənfi 3-də 4 olmalıdır. Bucaq əmsalı mənfi 3-də 4 A variantı. 8 ondan eynidir. 9-a baxaq. Baxın, deyir koordinat müstəvisində B nöqtəsində keçirilmiş düz xəttin tənliyi hansıdır? Burada absis oxunu, baxın, bu nöqtədə kəsirdə mənfi 1, 4, mənfi 1, 4 nöqtəsindən keçir. Deməli, burada absis oxunu hansı nöqtədə kəsir? Mənfi 1 nöqtəsində. X bərabərdə mənfi 1 C variantı. Burada deyir ki, koordinat müstəvisində A nöqtəsindən keçirilmiş düz xəttin tənliyi hansıdır? Burada baxın, absis oxunu kəsir. Absis oxunu hansı nöqtədə kəsir? 1-də. X bərabərdir 1-də. C variantı. Sonra koordinat müstəvisində B nöqtəsindən keçirilmiş düz xəttin tənliyi deyir hansıdır? Baxırıq burada. Baxın burada ordinat oxunu kəsib və aşağıda kəsib. Ordinat oxunun qiyməti hansıdır? Mənfi 4. Y bərabərdir mənfi 4 nöqtəsində keçir. Bununla eynidir. 13-də deyir ki, K-nın hansı qiymətində düz xətləri paraleldir. Düz xətlər paralel olması üçün dedik ki, K1, K2 bərabər olmalıdır. Buradan funksiyadan uzaq əmsallarını tapaq. KY bərabərdir mənfi 9X plus 7. Bunun K-sı mənfi 2-dir. Y bərabərdir mənfi 9 bölünsün K plus 7. Bunun X də var burada. Bunun da 7 bölünsün K. Bunun da bucaq əmsalı mənfi 9 bölünsün K'dır. Bunları bərabərləşdirirəm. Mənfi 2 bərabərdir mənfi 9 bölünsün K. K bərabərdir 4.5 B variantı. 14 bunlar eynidir. 15-də deyir ki, düz xəttin ordinat oxu ilə kəsişmə nöqtəsini tapın. Biz bilirik ki, ordinat oxu ilə kəsişməsi üçün mən funksiyanı yazın. X minus Y plus 4 bərabərdir 0. Ordinat oxu ilə kəsməsi üçün X-ı 0 verməliyəm. 0 Y nöqtəsindən keçəcək. Deməli, buna 0 versəm, mənfi Y plus 4 bərabərdir 0, Y bərabərdir 4 alam. Deməli, 0, 4 nöqtəsindən keçəcək. 16-dan eynidir. 17-yə baxırıq.
Bir an hansı qiymətində x bölüs ay y bərabərdir 500 xəttinin qrafiki oruna toxunu kəsmir. Oruna toxunu kəsmirsə, deməli oradan toxuna paralel olan düz xətti, yəni funksiyanın qrafiki x bərabərdir 600 xəttindən keçəcək. Deməli burada bu 0-a getməlidir. Deməli a bərabərdir 0-da. C variantı. 18-də deyir ki, 4x plus 3y minus 24 bərabərdir 0 düz xətti koordinat oxumanın əmələ gətirdiyi sübzağın perimetrini istəyir. Deməli, bunun koordinat oxumanın əmələ gətirdiyi figuru biz taxmaq için x-ı 0 verirəm, y-ı tapıram, y-ı 0 verirəm, x-ı tapıram. Bunu şifayı tapaq da. X-ə burada 0 versəm, bu gedər. Burada 3y minus 24. 24-ü 3-ə bölsəm 8 alaram. Mən koordinatım olar 0, 8 bu nöqtədə. Sonra y-ı 0 versəm, bu gedəcək. 4x bərabərdir 24, 6 alaram. Bu da eləyəcək 6. Deməli, belə bir düzbüzalı üçbüzadır. Onun tərəfi katetləri 6, 8, hipotenuzum 10-dur. Perimetri olar 14-10, 24. 24 C variantı. Sonra deməli 17-ni yazdıq, 18-i də yazdıq, 19 ondan eynidir, 20. Bu nöqtədən keçən düz xəttin tənliyini yazın. 20. Mənfi 1, 1. 1, mənfi 1 nöqtəsindən keçən düz xəttin tənliyini yazın. Bunu variantla da yoxlamaq olar ki, yəni x-in mənfi 1 olanda y-in 1-dir, x-in 1 olanda y-in mənfi 1-dir. Burada variantla yerinə qoyub yoxlamaq olar. İkisi də ödənməlidir və yaxud belə edir, y bərabərdir, kx üstə gəlinsin, b-də qoyuruq. Yəni belə deyək də, bunların ikisinin cəmi 0 olmalıdır. İkisinin cəmi 0, çünki mənfi 1 ilə 1-i toplayanda 0 verər də. Y variantı. Baxın, Y variantı. Amma bununla ne eləyək? Y-in yerinə 1 qoyuram. X-in yerinə mənfi 1 qoyuram. Plus B. Y-in yerinə mənfi 1 qoyuram. X-in yerinə 1 qoyuram. K plus B. Burada tərəf-tərəfə çıxım ki, belər geçsin. Burada eləyir mənfi 2 bərabərdir 2K. K bərabərdir mənfi 1. K-nı mənfi 1 aldı. K-nın yerinə mənfi 1-i qoyuram. B-ni burada 0 alıram. Mənim funksiyam olacaq. Burada yerinə qoyuram. Y bərabərdir. Mənfi x plus b 0-da yazmadım. Y plus x bərabərdir 0 y variantı. Yəni variantla da yoxladıq. 21 düz xəttin tənliyi hansıdır? Onlar eynidir. 22-də deyir ki, 22-də deyir ki, hansı şərt ödəndikdə ax üstə gəlinsin by üstə gəlinsin c bərabərdir 0 düz xətti o x oxuna paraleldir. Deməli o x oxuna paraleldir. X oxuna paralel olması üçün funksiyanın qrafiki ya burada keçməlidir ya da burada keçməlidir. Yəni y bərabərdir b düz xəttidir. Deməli, y bərabərdir b düz xəttidir. Deməli, biz bunu saxlayırıq. Bu bizdə getməlidir. Yəni, a bərabərdir 0 olmalıdır. B fərqlidir 0 olmalıdır. C də fərqlidir 0 olmalıdır. Çünki b ilə c gedə bilməz. Onda bizim funksiyamız olur. B y bərabərdir mənfi c. Y də bərabərdir mənfi c bölünsün. B şəklində olmalıdır. Deməli, a bərabərdir 0. B fərqlidir 0. Bu da eləyir bizdə d variantı. 23 hansı şərt ödən bununla eynidir? Burada o y oxuna paraleldir. O y oxuna paralel olması üçün x bərabərdir a düz xəttindən keçəcək. Sonra 24-də hansı şərt ödəndiyində ax plus b y plus c düz xətti koordinat başlanğıcından keçir? 24 hansı şərt ödəndiyində ax plus b y plus c bərabərdir 0 düz xətti koordinat başlanğıcından keçir. Deməli, koordinat başlanğıcından keçməsi üçün bizim belə deyək də, x-ə 0 verəndə y də 0 olmalıdır. Y-ə 0 verəndə x-ə 0 olmalıdır. Yəni əksi 0 olmalıdır. Onda bizdə bu belə deyək, düz mütənasiblik, yəni y bərabərdir kx şəklində olmalıdır. Yəni sərbəst həddim olmamalıdır. C bərabərdir 0 şəklində olsa
Ax üstü gelsin b y beraber de 0 olar. Y de beraber de mənfi a bölünsün b x. Baxın, düz mütənasibliyi şeklinde olmalıdır. Deməli c 0, c 0 a fərqli b fərqli a variantı. Sonra 25 də olmamdır. Ya olmamdır. Deyir ki, burada düz xətti koordinat başlangıcından geçmir. Şəkillə belə göstərəydi. Deyir ki, koordinat başlangıcından keçmir. Funksiyanın grafiki belə də ola bilər. Funksiyanın grafiki baxın, belə də ola bilər. Yəni, koordinat başlangıcından keçmirsə, deməli, xətti funksiya şəklində olmalıdır. Yəni, S sərbəst həddim qalmalıdır. Y bərabərdir. Kx üstə gəlsin, B şəklində olar. Deməli, S sıfırdan fərqli olmalıdır. S sıfırdan fərqli olmalıdır. Baxaq, S sıfırdan fərqli olan variant bizdə D variantıdır da. Sonra burada deyir ki, 26-da deyir ki, A nöqtəsinin koordinatı verilib. A mənfi 1, 2-dir. 3x minus y bərabərdir. Minus 2 bərabərdir. 0 düz xəttinə paralel olan düz xəttin tənliyini yazın. Buradan y-i tapın. 3x minus 2 olar. Deyir, bu nöqtədən keçən, bu düz xəttə paralel olan, bu düz xəttə paralel olması üçün k-i nə olmalıdır? Y bərabərdir. K-x üstə gəlsin, b olmalıdır. Deməli, biz k-nan b-ni, k-nan Kx'im E3'dir de daha doğrusu. Y bərabərdir. 3x plus B. Mən B'ni taxmaq için buradaki nöqtədən istifadə edəcəm. Çünki bu nöqtədən də keçən deyir. Y'im 2'dir. X'im mənfi 1'dir. B. B bərabərdir. 5 alıram. Deməli, funksiyam olacaq. 3x. B'nin yerine 5 koyuram. Plus 5. 3x plus 5. Y variantı. 26'ya baxdıq. 27'də deyir ki, x plus y minus 2 bərabərdir 0. Bir de x minus 2'nin kvadratı plus y plus 4'ün kvadratı bərabərdir 8 çevrəsinə toxuma nöqtəsini tapan. Biri düz xətti, biri çevrədir. Çevrənlə düz xəttin deyir toxuma nöqtəsinin. Bir ortak nöqtəsi varsa yeganə kökü var. Bu kökü tapmaqsın biz funksiyaları bərabərləşdirməliyik. Mən bunları bərabərləşdirsəm, bu biraz ağır gedər. Mən belə yazacağım. Baxın burada x çıxılsın 2. X çıxılsın 2 nəyə bərabərdir? Mənfi y-a. Burada elə qoyum onu. Mənfi y-in kvadratı y kvadrat verər. 3-də gəlsin y kvadrat. 3-də gəlsin 8 y plus 16 bərabərdir 8-ə. 2 y kvadrat plus 8 y plus 8 bərabərdir 0-a. 2-yə aparaq. 4 y plus 4 bərabərdir 0-a. Bu müxtəsərə görə yığılır. Elə buradan yox, getməzdi. Y plus 2-nin kvadratı bərabərdir 0. Y bərabərdir mənfi 2 aldıq. Y-i mənfi 2 aldıq. Fərqi yoxdur. Hansı birində qoyaq? Burada qoyaq. Rahatdır bu. Deməli, burada yazım yuxarıda. Mənfi 2 üstə gəl y minus 2 bərabərdir 0. İlk də bərabərdir. Sağa keçir müsbət 4. Mən yenə Y-in yerinə mənfi 2 qoymalıydım. X minus 2 minus 2 bərabərdir 0. X də bərabərdir 4-ə. Deməli, X-im oldu 4. Y-im oldu mənfi 2. 4 mənfi 2 D variantı. Sonra 28. Deyir ki, M-in hansı qiymətində A 5, 3, B, M mənfi 6-dır, C isə 7, 5-dir. Nöqtələr bir düz xətt üzərində yerləşər. Bir düz xətt üzərində yerləşməsi üçün biz bərabər, Y bərabərdə KX üstə gəlsin B. Elə bir ki, bu nöqtələr hamısı bu düz xətt üzərindəsə, bununla bu funksiyada yerinə qoyub, daha doğrusu bu verilənlərin ikisindən A və C nöqtələrini burada yerinə qoyub tapacaq indi. Deməli, 2 tənliyə gələcək də Y-in yerinə 3 qoyuram. 3 bərabərdir. 5 X-in yerinə qoyuram. K plus B. İkinci bunu qoyuram. 5 bərabərdir. 7 K plus B.
Tərəf tərəfə çıxsam 2 bərabərdir. Bununla bu gedər 2K. K-nı 1 aldıq. İndi K-nı 1 aldıq. Burada qoyaq. 3-dən 5-ə çıxsam B olar mənfi 2. Deməli funksiyam olacaq. Y bərabərdir. K-nı 1 almışıq da. K-x gəl B-də qoyduq. X minus 2 funksiyası olacaq. İndi burada Y-in yerine mənfi 6 koyuram, X-in yerine M-i koyuram. Mənfi 6 beraberdir M minus 2, M beraberdir mənfi 4. Bir variantı. Sonra deyir ki, belə bir funksiya verilir. Bu düz xəttin koordinat oxları arasında kalan parçanın bunu düzbüzalı koordinat sistemində deyir, şəklin çəkək. Koordinat oxları arasında deyir. Burada 12x plus 5y minus 60 beraberdir 0'da. Deməli bunun koordinat oxları hansı nöqtədə kəsir? Taxmaq üçün x'e 0 verim, y'e tapıram, y'e 0 verib x'e tapıram. X'e 0 versəm, bu getdi. 60'ı 5'e bölsəm, y'e 12 alaram. Bu deməli 12'dir. Sonra y'e 0 versəm, bu getdi. 60'ı 12'ye bölürəm, x'i də 5 alaram. Bu da 5'dir deyək. Və belə bir düzbüzalı üçbüzalı əmələ gəlir. Katetlərin 5, 12, epitonuzum olar 13. Bu dir parçanın orta nöqtəsindən koordinat başlanıcına qədər məsafədir. Bu düzbüzalı üçbüzalı orta nöqtədirsə bu medianın kəsdiyi nöqtədə düzbüzalı təpəsində çəkilmiş median epitonuzun yarısıdır. Deməli, altdan onda bir şey eləyəcək. Bu da eləyəcək B variantı. Sonra 30'da deyir ki, A 0'dan böyük, B 0'dan böyük olarsa, AX üstəgənsin BY plus 1 bərabərdir 0 düz xəttinin koordinat oxları ilə əmələ gətirdiyi üçbüzağın sahası. Deməli, koordinat oxları ilə deyirsə, yenə biz onlara 0 verək, yəni X'e 0 verək, Y'im olar mənfi 1 bölünsün B, Y'e 0 verək, X'im olar mənfi 1 bölünsün A. A 0'dan böyük, B 0'dan böyükdür. Bura 0'dan böyük qiymət qoysam, deməli x-y-lərim ikisi də mənfədədir. Deməli x-in mənfi 1 bölünsün A-dır, y-in mənfi 1 bölünsün B-dir. Belə bir düzbüzalı üçbüzaqdır. Deyir ki, sahəsi 2 olarsa AB hasını tap. Düzbüzalı üçbüzaqın sahəsi 2-də 1, katetlərinin hasili, katetlərin mənfi 1 bölünsün A. Bu da mənfi 1 bölünsün B-dir. Hasillərinin yarısını yazdım. Bərabərdir sahəni də 2 verib. Deməli AB bərabərdir 4-ə. AB bərabərdir 4-ə. 2-də 1. A bölünsün A. Bunu 4 aldıq da. Burada 1 bölünsün AB-dir. Baxın 1 bölünsün AB bərabərdir 4-ə. AB bərabərdir 4-də 1-ə. 31. Bu onun eynidir. 32. Deyir, K-nın hansı qiymətində Y bərabərdir KX üstəgənsin 3 kökdə 2 və Y bərabərdir tangens 30 dərəcə 5 kökdə 3 X minus 2 kökdə 2. Düz xətləri paraleldir. Paralel olması için dedik ki, buzaq əmsalımız eyni olmalıdır. Tangens kökdə 2, tangens 30-da kökdə 3 bölü 3-dür. Deməli, 5 kökdə 3-ü vururam. Kökdə 3 bölü 3-ə x minus 2 kökdə 2-ni də vururam. Kökdə 3 bölü 3-ə. Yəni, buzaq əmsalı lazımdır. Bax, bu lazımdır. Bir də bunun buzaq əmsalı k. Deməli, k bərabərdir. Kökdə 3-ü kökdə 3-ə vursam, 9, 3, bundan gedər 5 qalar. K deməli 5-dir. Sonra çevrənin tənliyinə keçək. Mərkəzi koordinat başlanıcında olan 1-də, mərkəzi koordinat başlanıcında olub, koordinat başlanıcında olub 3-4 nöqtəsindən keçən, deyək ki, bu 3-dür, bu 4-dür, baxın, bu 3, bu 4-dür. Bu nöqtədən keçən çevrənin tənliyinizdir. Biz bilirik ki, çevrənin tənliyi x-a'nın kvadratı üstə gəl, y-b-nin kvadratı bərabər deyir kvadratı. Amma koordinat başlanıcına deyirsə, a0-dır, b0-dır. Deməli, x kvadrat plus y kvadrat bərabər deyir kvadratdır. Burada r-i də faqor teoriminə görə tapa bilər. Ya da misir üstbüzaqdır. 3, 4, 5. Deməli, olacaq y kvadrat, x kvadrat plus y kvadrat bərabərdir 5-in kvadratı 25.
Bu ilir A variantı. Deyir, çevrənin mərkəzinin koordinatlarını tapın. Deyir, mərkəzin koordinatı baxın, burada A'nın B'ni tapırıq. Yəni burada A4'dür, B mənfi 2'dir. 4, mənfi 2, B variantı. Sonra 3'də o Y oxu ilə, deməli 3'də deyir ki, o Y oxu ilə kəsişmə nöqtəsinin koordinatını taxmaq üçün X'ı 0 verməliyəm. X'ı 0 versəm burada 16 olar. Y kvadrat bərabərdir 25 çıxılsın 16. Y kvadrat bərabərdir 9. Y kim olar? Plus minus 3. Deməli belə olacaq koordinatlarım. 0, 3, 0, mənfi 3. 0, 3, 0, mənfi 3. Y variantı. İşe baxaq. Deməli x kvadrat plus y kvadrat minus 4x plus 2y minus 5 bərabərdir 0 çevrəsin. O x oxu ilə kəsişməsi üçün, çevrənin o x oxu ilə kəsişməsi üçün, burada o x oxu ilə kəsişməsi üçün y-ə 0 verməliyəm. Y-ə 0 verə, x kvadrat minus 4x minus 5 bərabərdir 0. Deməli köklərimin cəmi 4, hasili mənfi 5-dir. Köklərim budur. Deməli bizim çevrəmiz belə keçəcək, mənfi 1, 5 nöqtəsindən baxın. Belə bir çevrədir. Və deyir, bu nöqtələr arasında məsafə nə istəyir? Məsafə də olar 6. B variantı. Sonra 6-da deyir ki, yenə bu eynidir. 7-də deyir ki, bu tənliyi verilib çevirənin uzunluğunu tapın. X kvadrat plus y kvadrat bərabərdir 2x plus 2y. Və keçirdik bu tarafı. X kvadrat 2x plus 1 əlavə edeyim. Yığmalıyam bunu çünkü. Plus y kvadrat minus 2y. Burada da plus 1 əlavə edeyim. Deməli, minus 2 bərabərdir 0. X minus 1'in kvadratı üstə gəlir. Y minus 1'in kvadratı bərabərdir 2'ye. Bizə deyir ki, çevrənin uzunluğu. Çevrənin uzunluğu taxmaq üçün L bərabərdir 2 pi R'dir də. Mənə R lazımdır. Bizdə burada bu R kvadratdır. R kvadratı bərabərdə 2 almışam. R'i kökdə 2 olar. Bura qoyaram 2 kökdə 2 pi. Deməli, çevrənin uzunluğu. Mən hansına baxıram? Hə, 7-yə baxıram. 2 kökdə 2 pi. Y variantı. 8-ə baxırdım. Cavabı görmürdüm. Çevrənin uzunluğunu tapın. Bu da eyni şeydir. Bunu da eləyək. 8. X kvadrat bir dəfəli keçirdirəm. 6x. Baxın, bu 6-nın yarısı 3-dür. 3-ün kvadratı 9 əlavə edib çıxıram. Üstə gəl, y kvadrat minus 8y. 8-in yarısı 4-dür. 4-ün kvadratı 16-dır. 16 əlavə edib çıxıram. Bizim sərbəst həddimiz başqa yoxdur burada. Bunu yığaq, x minus 3'ün kvadratı üstə gəl, bunu yığaq, y minus 4'ün kvadratı, mənfi 9, mənfi 16, mənfi 25 eləyir. Keçirdirəm sağa, müsbət 25, deməli R'in 5 oldu. Burada uzunluq 2 pi R'dir, yəni 10 pi. 10 pi D variantı. Sonra deyir 9'da, deyir 2 mənfi 3 nöqtəsindən keçən, 2 mənfi 3 nöqtəsindən keçən mərkəzi 5 mənfi 7 nöqtəsində olan çevrənin tənliyini yazın. Təxmini çəkək burada. 2 mənfi 3 nöqtəsindən keçən. Amma mərkəzi 5 mənfi 7. 3, 4, 5. 4, 5, 6, 7. Çevrənin tənliyi. Mərkəzi bu nöqtədə, bu nöqtədən keçən çevrənin tənliyini istəyir. Baxalım, çevrənin tənliyini. Bunun mərkəzi 5 mənfi 7-dir. Bu nöqtəm də oldu 2 mənfi 3. Biz burada nəyi tapa bilərik? Baxın, 2 nöqtə arasında məsafəyə görə radiusu taparıq. Deməli, 5-dən 3-ü çıxıram, 5-dən 2-ni çıxıram, 3-ün kvadratı. Üstə gəl, mənfi 7-dən çıxıram mənfi 3-ü. Mənfi 4, mənfi 4, müsbət 4, yəni də kvadratı. Bu deyilir 9, 16, 25, 5 çıxır. Radiusum oldu 5. İndi tənliyə quraq. Bizim mərkəzimiz budur da. X çıxılsın 5-in kvadratı, üstə gəl Y plus 7-nin kvadratı, bərabərdir 5-in kvadratı 25.
x kısım 5 y plus 7'nin kvadratı 25 a variantı. A variantı bir de çevrenin bir de yazdım. X minus a'nın kvadratı y minus b'nin kvadratı beraber de r kvadratı. 9'a baktık. 10 bu 10'la eyni de 11. Absis oxuna A 3 0 nöqtəsində toxunan və radiusu 6 olan 1 2 3 absis oxuna bu nöqtədə toxunan və radiusu 6 olan çevrənin tənliyi. Baxın. Bunu belə yazdı. Yerim balaca oldu. 11 1 2 3 radiusu 6 1 2 3 4 5 6 deyə ki məsələn burada deməli radiusum 6-dır bax. Belə bir çevrədir. Deyək ki belə bir çevrədir. Çevrənin bir tənliyi yaz. Deməli bizim mərkəzimiz nədir? Burdan bura 3-dür. Burdan bura nədir? Y-im 6-dır. Deməli mərkəzim hansı olar? X minus 3'in kvadratı üstte gəlir. Y minus 6'nın kvadratı beraberdir. Bu da R kvadratı. Yəni 6'nın kvadratı eləyir 36. X minus 3, Y minus 6. 36. Y 36 bu da eləyir B variantı. Sonra bu nöqtədən keçən bu çevrəsi ilə eyni mərkəzli çevrənin tənliyi yazın. Deməli 12. M 3 mənfi 1 nöqtəsindən keçən x kvadrat plus y kvadrat minus 4x minus 8y minus 11 bərabər də 0 çevrəsi ilə eyni mərkəzli. Deməli bu çevrə mərkəzləri deməli eynidir. Çevrənin tənliyi yazın. Amma o nöqtədən keçir. Eyni mərkəzli çevrəni. Deməli bunun mərkəzini tapaq. X kvadrat minus 4x plus 4. Y kvadrat minus 8y plus, bax burada yarısı 2'dir, kvadratını əlavə elədim. Bunun yarısı 4'dir, kvadratı 16'dır. 16 əlavə edib 16 çıxıram. Burada 4 əlavə edib çıxmadım, burada yazdım kənarda. Deməli, 4 əlavə elədim, bunu yazdım, bunu yazdım, bunu yazdım. Minus 11 qalıb, bərabər də 0. Bu eləcə x minus 2'nin kvadratı üstə gəlir. Y minus 4'ün kvadratı... Bunu götürdüm, bunu götürdüm, bu qalıb. Deməli, mənfi 20, mənfi 20 də çıxanda 11, 20, 11, 31, bərabər də 31. Bizdə bu 12 nömrəli çalışmadı. Deyir, amma bu nöqtədən keçən mərkəzi bu olan. Deməli, ikinci çevrəmin tənliyi, bunun mərkəzi olacaq 2, 4, bu da 3, 1, mənfi 1 nöqtəsindən keçəcək. Yenə mərkəzi 2, 4-dür. 2, 3, 4. Mərkəzim 2, 4 nöqtəsindən. Mərkəz budur. Amma bu nöqtədən keçir. 3, mənfi 1. Mərkəzi bu, bu nöqtədən keçər. Belə bir çevrədir. Deməli, mən bunun vasitəsilə... Bu 3 mənfi 1-dir. Bunun vasitəsilə nəyi tapıram? Radiusu tapıram. 2 nöqtə arasında məsafə qaydasına görə. 3-dən 2-ni çıxıram. 1-in kvadratı ilə 1-dir. Mənfi 1-dən 4-ü çıxıram. Mənfi 5 kvadratı meyliyər 20, 5, 25. Bu eləyəcək 26. Deməli, məndən çevrənin tənliyini istəyir. Mərkəz eyni olduğuna görə x minus 2-nin kvadratı üstə gəl. Y minus 4'ün kvadratı bərabərdir. Bu bizdə R kvadratıdır. R kvadrat. Mən R'i bunu almışam. Kökdə 26. Deməli, X minus 2'nin kvadratı üstə gəl. Y minus 4'ün kvadratı bərabərdir 26. Bu bizdə eləyəcək. X minus 2, Y minus 4, 26 A variantı. Bu da anlamda eyni nöqtədən keçir. Yox, M nöqtəsindən keçir. Mərkəzləri eynidir. Sonra burada deyir ki, toxunma nöqtəsini tapın. 14-cü də deyir x plus y minus 1 bərabərdir 0.
x minus 2'nin kvadratı üstte gel y plus 3'ün kvadratı beraber de 2. Deyir, bu düz xətt çevriyə toxunur. Bir ortak nöqtəsi var və yegana kökü var. Yegana kökünü takmaqla biz bunu bərabərləşdirməliyik. Amma mən bunu belə yox, başqa üzrə həll eləmək istəyirəm. Mənə rahat olsun. X minus 1'dir. Bərabərdir mənfi y. Mən bura yazaram x minus 2. Mənfi 1 əlavə eləyirəm də. Mənfi 1. Baxın. X minus 2. Keçiri burada doğrudur da. Yəni siz istəsiniz belə də tapa bilərsiniz. Baxın. Y bərabərdir yazaram. 1 çıxılsın x. Y'nin yerinə burada qoyaram. Hesablayaram. İndi x minus 2'nin yerinə bunu qoyuram. Mənfi y minus 1'in kvadratı üstə gəl y plus 3'ün kvadratı bərabərdir 2. Bu ilər y kvadrat plus 2 y plus 1. Bu da ilər y kvadrat plus 6 y plus 9 bərabərdir 2. Deməli 2 y kvadrat plus 8 y. Bu ilər 10. Ondan 2 çıxanda 8. 2 yaparıram. 4 y plus 4 bərabərdir 0. Müxtəsərə görə yığıram. Y bərabərdir mənfi 2 aldıq. Deməli 14-dədir bu. Y-i mənfi 2 aldıq. Və burada yerinə qoyaq Y-in qiyməti mənfi 2-ni. X minus, baxın burada qoyuram. X minus 2, Y mənfi 2-dir. Minus 1 bərabərdir 0. X bərabərdir 3. Deməli 3 mənfi 2. 14-də 3 mənfi 2. D variantı. Sonra 15-də buna yenə eynidir. 16-da deyir ki, ABC nöqtələrindən hansı bu tənliyi ilə verilmiş çevrənin xaricində yerləşir? Biz bu nöqtələri yerinə qoyub hesablayırıq. Yəni, x-in yerinə bunu qoyuram, y-in yerinə bunu qoyuram. Deməli, bunların kvadratları cəmi 27-dən kiçikdirsə, daxilindədir. 27-dən böyükdürsə, xaricindədir. Baxın, deyək ki, bunun belə deyək də, 27-dən kiçik olsa daxilindədir, 27-dən böyük olsa xaricindədir, 27-yə bərabər olsa çevrə üzərindədir. İndi yoxlayaq. 1-in kvadratı 1, 5-in kvadratı 25, bu ilir 26. Bu onun daxilindədir, xaricində deyir bizdə. Bu ilir 16 üstə 16, 32, bu bunun xaricindədir, B. Xaricindədir. Sonra 4 üstə 16, 20 bu da daxilindədir. Bircə B onun xaricindədir. Yalnız B elə B variantıdır. 16. 17-ə baxırıq. Deməli, bizə deyir ki, çevrənin mərkəzləri arasındakı məsafəni tap. Çevrənin mərkəzlərini tapaq burada 17-də. Birinci çevrənin mərkəzi 2, 1-dir. İkinci çevrənin mərkəzi mənfi 2. Bunu yığmaq lazımdır. Bunu yığaq. X plus 2'nin kvadratı üstə gəl. Bunu yığmaq üçün y kvadrat minus 2y plus 1 minus 1 əlavə eləyərəm. X plus 2'nin kvadratı üstə gəl. Y minus 1'in kvadratı. 1'i keçirdim sağa 22. Tənliyim bu formada olur. Deməli, mənfi 2, 1 olur. Və bu çevrənin mərkəzləri arasında məsafəni taxmaq üçün iki nöqtə arasında məsafə qaydasından istifadə edəcəm. Mənfi 2 çıxılsın 2-nin kvadratı, üstə gəl 1 çıxılsın 1-in kvadratı. Mənfi 2-dən 2-ni çıxanda mənfi 4 kvadratı eləyər 16. 1-dən 1-i çıxanda 0 eləyir, bu da eləyər 4. 17-ni 4 aldıq. 18 elə ondan eynidir. 19-da deyir ki, bu tənliyi ilə verilmiş çevrənin radiusunu tapın. 20, 19. Tənliyi yazım. X kvadrat plus Y kvadrat minus 8X bərabərdir 0. Tənliyi ilə verilmiş çevrənin radiusunu istəyirməndən. Burada nə edirəm? Birinci çevrənin tənliyini x kvadratımız bildim bir dəqiqə 8-i 2-yə bölsəm 4-4-ün kvadratı 16 əlavə eləyib çıxıram plus y kvadrat y təkdir deyə tək saxlayıram bu x minus 4-ün kvadratı plus y kvadratdır baxın 16-nı buna verdim mənfi 16-ı sağa keçirdim radiusum olar 4 məndən nə istəyir 19-da radiusunu istəyir elə 4
Çevrenin radiusunda bundan eynidir. 21'de deyir ki, A nöqtəsindən bu çevrəsinə qədər olan məsafəni tapın. 21. A nöqtəsi 5, 3'dür. Çevrenin tənliyini yazın. X kvadrat plus Y kvadrat plus 2X plus 10Y plus 22 bərabərdir 0. Çevrəsinə qədər olan məsafə. A nöqtəsindən bu çevrəyə qədər olan məsafə. Birinci bu çevreni əlavə edib çıxaq. Mən bir dəfəli yığırım, sizə görə uzunluğunu yazıram bunu. X kvadrat plus 2x plus 1 minus 1 sonra y kvadrat plus 10y. Baxın, onu böldüm 2-yə. Nə eləyər? 5. 5-in kvadratı 25. 25-i əlavə edib 25 çıxaram. Sonraki sərbəst ədədən plus 22-də üstə gəlir 22, bərabərdir 0. İndi yığaq bunu. X plus 1-in kvadratı. Bunu götürdüm. Bu nə verər? Y plus 5-in kvadratı. Bunu da götürdüm. Bu qalır mənfi 1, mənfi 25, mənfi 26. Mənfi 26 üstə gəlir 22, mənfi 4, bərabərdir 0. Deməli, X plus 1-in kvadratı üstə gəlir Y plus 5-in kvadratı bərabərdir 4-ə. Yəni 4 2-nin kvadratı deməli 22-dir. İndi bizdən nə istəyir? A nöqtəsindən bu çevrəyə qədər olan məsafəni deyir. Bu şəklin damalı dəftərdə göstərək. Burada daha yaxşı alınır. Davamı burada eləyək. Deməli 5 3 nöqtəsindən bu çevrəyə qədər olan məsafəni istəyir. Çevrənin mərkəzi mənfi 1, mənfi 5 nöqtəsidir. Mənfi 1, 1, 2, 3, 4, 5, mənfi 5 nöqtəsidir. Çevrənin mərkəzi buradadır. Və deyir ki, 5, 3 nöqtəsindən, radiusum da 4-dür, belə deyək də. Radiusum 4-dürsə, 1, 2, 3, 4 buradadır. Buradan 1, 2, 3, 4 buradadır. 1, 2, 3, 4 buradan, 1, 2, 3, 4 de buradan. Belə bir çevrədir. Baxın, belə bir çevrədir. Və bizə deyir ki, 5, 3 nöqtəsindən 1, 2, 3, 4, 5, 1, 2, 3. Bu nöqtədən çevrəyə qədər olan məsafəndir. Çevrəyə qədər məsafəndirsə, baxın, bunu işləyir məndən. Bunu nə çəkirəm? Bunu istəyir məndən. Amma mən bunu uzadacağım. Məndən qırmızını istəyir. Deməli, bunu uzadacağım. Biz, deməli, biz bunu düzbüzalı üçbüzağa gətirək. Düzdür, iki nöqtə arasında məsafə ilə də taxmaq olar. Düzbüzalı üçbüzağla da eləmək olar. Çevrənin mərkəzi mənfi 1, ikisinə də eləyəcək. Mənfi 5-dir. Bu nöqtəm də 5, 3-dür. İki nöqtə arasında məsafənin tapma qaydasından tapıb radiusu çıxsam, bu qırmızı xətti tapacağım. Amma düzbüzalı üçbüzağına nə edirik? Baxın, bunları uzadıram. Belə bir düzbüzalı üçbüzağa gəlir. Buradan bura məsafə 1-dir, buradan bura 5-dir. Deməli, bu katetim olur 6. Buradan bura, deməli, nə qədədir bu? 1, 2, 3, 4, 5 budur. 5 budur, 3 də budur. Deməli, bu olur 8. 6, 8. Hipotenuzum olur 10. Mənim radiusum nə qədərdir? Radiusu nə almışıq? 2. Çünki R kvadrat bərabərdir 4-dir, R bərabərdir 2-dir. Və ondan da 2-ni çıxıram 8. Mən çevrəyə qədər olan məsafə 8-dir. İndi 2 nöqtə tapılma qaydasından həll eləyək. 2 nöqtə tapılma qaydası ilə. Yəni, 2 nöqtə arasında məsafəyə görə 5-dən çıxıran mənfi 1-i 6 eləyər də. 6-nın kvadratı 3-də gəl. 3-dən çıxıran mənfi 5-i, bu da eləyər 8-in kvadratı. 36 üstə 64, bu eləyər 100. Bu ilə aldım 10. 10 aldım. Və radiusum da 2-dir. Ondan 2-ni çıxdım 8. Bu bizdə 21 idi. 22. Bundan eynidir 22. 23 uyğunluqlardır.
23'te deyir ki, deyir ki, uğunluğu müəyyən edin. Belə bir çevrə verilib. X-2'nin kvadratı plus Y-3'ün kvadratı bərabərdir 25. Birinci, ikinci, üçüncü. Deyir ki, çevrənin daxilində olması üçün nöqtələri yerinə qoyuruq. Bunun cəmi, yəni sol tərəf 25'dən kiçik olarsa, daxilində 25'ə bərabər olarsa üzərindədir. 25'dən böyük olarsa xaricindədir. Bir-biri yoxlamalıyıq bunu. 3'dən 2'ni çıxaran 1'in kvadratı. Buraya yazın. 1 üstə gəl. 4'dən 3'ü çıxaran bu da 1'in kvadratı. Bulan kvadratları cəmi 2 eləyər. 2 25'dən kiçikdir bu daxilindədir. 1'ə gedər ha. 6, 8'i qoyaq. 6 qoysan 4'ün kvadratı. Üstə gəl. 8 qoysan 5'in kvadratı. 16. Deməli 8 qoysan 5 eləyir də. 16 üstə 25. Bu eləyəcək 41. 25'dən böyük xaricindədir. 3'ə gedər B. Sonra 5, 7'ni qoyaq. 5'i qoysan 3'ün kvadratı. 7'ni qoysan 4'ün kvadratı. 9 üstə gəl 16. 25 bərabərdir. Üzərindədir. 2'ye gedər C. 5'i qoyuram. 5'i qoysam 3'ün kvadratı. Üstə gəl 6'ını da qoysam. 6'dan 3 çıxanda 3'ün kvadratı. 3'ün, bir dəqiqə, 5'dən hə, 3'ün kvadratı. 9 9, 18 eləyir. 18, 25'dən kiçikdir, daxilindədir. 1'ə D-də gedər. Və mənfi 1, mənfi 1'i qoyuram. Mənfi 1'i qoysam, mənfi 1'dən 2'ni çıxsam, mənfi 3 verər. Kvadratım 9 verər. Mənfi 1'dən 3'ü çıxsam, mənfi 4. Kvadratım 16 verər. Bu da 25 üzərindədir. 2'də gedər Y. 24 bundan eynidir. 25 deyir, uyğunluğu müəyyən edin. 3-dən çevrənin tənliyini verib. 3-cünü biz yığacaq. Diametri istəyir. Çevrənin mərkəzindən koordinat başlanana qədər məsafə. Çevrənin mərkəzindən koordinat başlanan mərkəzi bunun radiusu böyük olan 5-dir. Bu birinci tənliyi hazırdır. X plus 5'in kvadratı, Y minus 12'nin kvadratı beraber de 16. İkinci tənliyim de hazırdır. Y plus 2'nin kvadratı beraber de 25. Üçüncünü biz yığaq. Deməli, X kvadrat, X'leri yan yanaşı yazın. Minus 8X, yarısı 4, kvadratı 16, minus 16. Üstə gəl Y kvadrat, plus 6Y. 6'ını 2'ye böldüm, 3 kvadratı 9 əlavə edib çıxıram. Bərabər də bizdə mənfi 24'ə. İndi baxaq, bunu yığırıq. Bir də bunu götürürük. X minus 4'ün kvadratı üstə gəl. Y plus 3'ün kvadratı. Burada qalıb mənfi 16, mənfi 9, mənfi 25 eləyər də. Mənfi 25-i də sağa getirsən, müsbət 25, 25-dən 24-də çıxsan 1 qalır. Deməli, indi hər baxaq. Birinci də çevrənin mərkəzi mənfi 5, 12-dir. Deməli, 12-dir. Səliqəsiz yazmışam. Radiusum 4-dür. İkinci çevrənin mərkəzi 7, mənfi 2-dir. Radiusum 5-dir. Üçüncü də çevrənin mərkəzi 4, mənfi 3-dür. Burada da radiusun 1'dir. Və bizdə nə istəyir? Diametri 10 olan hansıdır? Baxın, bunun radiusu 5'dirsə, bunun hamısını yazaq. Bunun diametri 8'dir, bunun diametri 10'dir, bunun diametri de 2'dir. Diametri 5 olan, diametri 10 olan. A, buna getdi A. Sonra kitab, belə qoyuram, kitab düşmür. Çevrənin mərkəzindən koordinat başlanacağına qədər məsafə. Variantlara baxaq, bizdə deyir ki, çevrənin mərkəzindən koordinat başlanacağına qədər məsafə 5'dir. Birincini baxaq, yoxlayaq. Çevrənin mərkəzi budur da. Deyir ki, məsələn, mənfi 5 buradadır. 12 də deyir ki, buradadır. Baxın. Çevrənin mərkəzi budur. Çevrənin mərkəzindən, məsələn, belə bir çevrədə, bunun radiusu bizdə 4'dür. Deməli, hardasa çevrə belə keçəcək.
Belə bir şeye çevirədi. Bu mərkəzinin koduna başlanacağı kadar olan məsafəni istəyir. Baxın, bu bizdə 12'dir buna görə. Bu da bizdə 5'dir. Bu məsafə olur bizdə 13. Ama bizdə məsafəni burada 5'dir. Deməli, buna aiddir. Çevirənin mərkəzindən koduna başlanacağı kadar məsafə 13'dir. Bu birinci aiddir. Sonra 7 mənfi 2 mərkəzdir. Radiusu 5'dir. 7 mənfi 2 radiusu 5'dir. Deməli bu getdi D. Sonra 4 mənfi 3 nöqtəsi mərkəzdir. Radiusu 1'dir. Bu da getdi. 4 mənfi 3 radiusu 1. Diametrim 2'dir. Bu da gedir Y bəndinə. Bizdə A gedib. A, C, D, Y. Bircə B qalıb. Çevirənin mərkəzindən koordinat başlanacağı kadar məsafə 5'dir. Ha, buna gedər. Baxın. Neçə üst bucağı var burada? Mənfi 3, 4. Bura kadar olan məsafəni deyir. Buradan bura məsafəni. Baxın, bu 4'dür. Buradan bura 3'dür. Bu da 5 eləyər. Bunu da getdi. B bəndi. 25'i yazdıq. 26'undandır. 27'ye baxaq. 27. X kvadrat plus Y kvadrat beraber de 25. Baxıq, görə bizdən hamısını yazın. İkinci. X kvadrat plus Y minus 5'in kvadratı beraber de 1. Üçüncü. X kvadrat bunu yığaq. Deməli, bizdə X plus Y kvadrat beraber de 0 verim. Biz bu tənliyi yığmaq için, çevrənin tənliyi yığmaq için ne edirdik? X'in əmsalını 2'ye bölürdüm. Burada əmsalını 1'de 2'ye bölsem 2'de 1 kvadratını əlavə edirdim. 2'de 1'in kvadratı 4'de 1 əlavə edib çıxıram. Üstə gəl Y kvadrat bərabər de 0. Bunu yığırıq. X plus 2'de 1'in kvadratı plus Y kvadrat bərabər de 4'de 1. Bunu yığdım. Bunu sağa keçirdim. Deməli burada mərkəzim 0, 0. Radiusum 5'dir. Burada mərkəzim 0,5. Radiusum 1'dir. Burada da mərkəzim mənfi 2'de 1, 0. Radiusum 2'de 1'dir. İndi baxaq. Çevirənin radiusunu istəyir. Nöqtəsi çevirənin mərkəzidir. Çevirənin mərkəzi koordinat başlanğıcındadır. Bu nöqtədən keçir, bu nöqtədən keçir. Çevirənin radiusu 0 tam onda 5'dir. Üçüncü de almışıq. Üçe gedər A. Mənfi 2'de 1, 0 nöqtəsi çevrənin mərkəzidir. Bu da 3'e gedər B. Çevrənin mərkəzi koordinat başlanğıcındadır. Baxın 0, 0. Buna gedər C. Sonra N 0,6 nöqtəsindən, 0,6 nöqtəsindən keçir. Yəni bu nöqtədən keçməsi üçün nöqtənin yerinə qoymalıyam, hesablamalıyam. Bərabərlik varsa həmin üzərindən keçir. İstənilən funksiyada biz o formada elirdik. Deməli burada x-in yerinə 0 qoyuram. 0 bura qoysam 0. Y-rik də 6-dır. 36. 36 üstə 0 25 verməz. 0 bura qoysam 0. Y-rik-in yerinə 6 qoyuram. 6-dan 5 çıxarsam 1-dir. 1-in kvadratı 1-dir. 1-in kvadratı üstə, yəni 1-in üstünə 0 gəlsəm 1 verər. Deməli bu 2-yə aiddir. 2-də D-dir. Sonra 1, 4 nöqtəsindən keçir. Baxaq, 1'i bura qoysam 1'dir. 4'ün kvadratı 16, 17 vermədi. 1'i bura qoysam 1'dir. 4'dən 5'i çıxsam mənfi 1 kvadratı. Burada 1, 1 üstə 1, 2 verər. Burada x-in yerinə 1 qoyuram. 1 üstə 1, 2 verər. Yəni, hər halda 0'a bərabər olamaz da bu qiymət. Deməli, CD, AB. 27'ni yazdıq. 28 ondan eynidir. 29'a baxaq. Mərkəzi M nöqtəsində olub. N nöqtəsindən keçən çevrənin tənliyini yazın. Deməli, mərkəzi bu nöqtədə olan. Tapaq bunu görək, bu nədir? Bu 1, bu 2, bu 3. Mənfi 3, 1, 2, 3, 4. Bu 4. Deməli, 3, 4. Bizim, baxın, buradan bura məsafə, yox, bizə bax budur. Bu nöqtədir bizim radiusumuz, N nöqtəsi. Deməli, bizim mərkəzimiz mənfi 3, 4'dür. X-im 3, Y-im 4'dür. Radiusu taxmaq üçün bunu mərkəzin yazın, mənfi 3, 4 yazıq.
Burada da n noktasının koordinatları 0, 1'de. X'im 0'da, Y'im 1, 4, 2'de. Burada 1'i görürüm, 2'de. Deməli 0, 2. Deməli bu iki nokta arasında məsafiyyə görə mən radiusu tapacağım. 3, 0'dan 3'e çıxanda müsbət 3'de kvadratı 9. 2'dən 4'e çıxanda mənfi 2 kvadratım 4. Bu elir kök altında 13. Deməli bir də yoxlayım. 2'dən 4'e çıxıram 2 kvadratım 4 elir kökdə 13. Çevrənin tənliyi olar. X plus 3'ün kvadratı üstə gəl. Y minus 4'ün kvadratı bərabərdir. R kvadrat, yəni 13. Bununla yenidir 31. Bu düz xəttinin koordinat oxlanan əmrə gətirir üçbucağın daxilinə çəkilmiş çevrənin tənliyi. 3Y-4X bərabərdir 24. Deməli, bu düz xəttin koordinat oxları üzərində əmələ gətirdiyi figura baxaq. Y-ə 0 verək, X-i tapaq. X'e 0 verer, Y'i tapaq. Buna 0 versem, 24'ü mənfi 4'e bölsem, mənfi 6 verer. Burada 0'ı koysam, 24'ü 3'e bölsem, 8 verer. Y'im deyir ki, bura 8'dir, bura deyir mənfi 6'dır. Ve böyle bir düzbüzalı üçbüzağa mələ gəlir. Deməli, bu düzbüzalı üçbüzağın daxili çəkilmiş çevrənin bizdən tənliyini istəyir. Ona görə biz çevrənin radiusunu tapmalıyıq. Baxın, bu da R'dir, bu da R'dir. Eyni zamanda, baxın, bu koordinat başlanğıcı çevre üzerində olmayan nöqtədən həmin çevreye çekilmiş toxunanlar bərabərdir. Bunlar da bərabərdir. Deməli, bunların 4'ü de bir-birinə bərabərdir. Yəni, burada kvadrat alınır. Yəni, X ilə Y'in qiymətləri bir-birinin əksi olacaq. İndi biz balaca R'i tapaq. Biz balaca R'i bilirik ki, katetləri topluyuruq. Hipotenuzu çıxıb 2'ye bölürdük. 14, 4, bu da eləyir 2. Radiusum oldu 2. Deməli, buradan bura məsafə 2'dir. Buradan bura məsafə də 2'dir. Deməli, absisim 2, 0. Ordinatım 0, 2 olar. Mərkəzim olar mənfi 2, 2. Çevrənin tənliyi olacaq. X plus 2'nin kvadratı üstə gəl. Y minus 2'nin kvadratı bərabərdir. R kvadrat, R'im də 2'dir. Onda kvadratı eləyir 4. Bugünlük bu qədər. Bundan sonraki növbəti dərsimizdə vektorun koordinatları, uzunluğu, cəmi, fərqi və ədədə vurulmasına bağlı olacaq. Qulaq asdığınıza görə təşəkkür edirəm. Əgər zəhmət deyilsə, abunə olun. Abunə olun ki, biz də aktiv olaq, həvəsimiz olsun və sizə maraqlı-maraqlı burada mövzulardan, məsələn, misaldan danışaq. Çox sağ olun, təşəkkür edirəm. Sizə də uğurlar.